Gəncədə yol hərəkət qaydalarına pozan sürücülər məsuliyyətə cəlb olunub. Gəncə şəhər Dövlət Yol Polisi şöbəsinin əməkdaşları şəhər ərazisində yol hərəkət qaydalarını, ictimai asayişi pozan və bununla da vətəndaşların haqlı narazılığına səbəb olan sürücüləri saxlayıb. Daxili İşlər Nazirliyi mətbuat xidmətinin Gəncə şəhərindəki regional qrupundan verilən məlumata görə, bir qrup Gəncənin özlərinə məxsus müxtəlif markalı avtomobillərlə qanunla qadağan edilməsinə baxmayaraq Konstruksiya dəyişikliyi edərək istifadə etməsi məlum olub. Həmin avtomobillər saxlanılaraq duracağa yerləşdirilib və konstruksiya dəyişikliyi aradan qaldırılıb. Həmin sürücülər arasında Vətən müharibəsi iştirakçıları da var. Etdikləri qanun pozuntusunu sosial şəbəkələrdə paylaşın. Sürücülərlə profilaktiki söhbətlər aparılıb və barələrində qanuna muvafiq tədbirlər görülüb.